dostlar, deməli, yenə inkubatorumuzdur, qəşəng, balaca, xudumani bir inkubatorumuzu yığmışıq. Dekorativ yumurtalar üçün yığılıbdır bu. Demək, müştəri bizdən istəyibdir. Bu da inşallah bu inkubatordan Naxçıvana gedir. Demək, dünənləri birinci çəkiliş eləmişdim. Bax, buradadır. İnşallah ikisini bir yerdə yola salacaq. Demək, o bir qardaşın inkubatorudur. Bu isə başqa bir qardaşımızın inkubatorudur. Demək, ikisi də Naxçıvana gedir. Allah xeyirlərini versin. Bu inkubator sırf dekorativə yığılıb. Yəni, kəhlik, qırqovul yumurtaları vurulacaqdır. İstəsə əgər, yenə dəyişib latokları, bütün növ yumurtaları vura bilər. Yəni, qazlı, hinduşkadır, toyuqdur, fərq eləmir, vura bilər. Demək, gördüyünüz kimi içərisində kəhlik, qırqovul latoklarıdır. Bax, görürsünüz. Universala yığılıb, deməli, çıxış səbəti də görürsünüz. Gördüyünüz kimi aşağısındadır. Demək, inkubator tam avtomatik rejimdədir. Ümumiyyətlə, bizim inkubatorlar hamısı tam avtomatik rejimdə işləyir. Baxın, böyük inkubatora qoyulan bu hədiyyələr ki var, bax, həmin bu balaca inkubatora da qoyulub, görürsünüz. Bax, həmin hədiyyələrdir, su qabısıdır, inkubatorun cücələr üçün su qabıdır, yem qabıdır, nə bilim, şlanqı, krantı, hər bir şey, salniklərinə qədər qoyulub. Demək, müştəri inşallah bizə zakaz veribdir, haradasa bir 4-5 gün ərzində yığılıb bu iki inkubator. İnşallah sabahları ikisini də yola salacaq, gəlsin Allahın köməkliyi ilə. Bax, kimə belə balaca, xudumani, gözəl, qəşəng, dekorativ quşlar üçün inkubator lazımdırsa əlaqə saxlayın. Gedin, gözəl işlər görün. Demək, bütün hər kəs bilir ki, Azərbaycanda ən dözümlü, ən keyfiyyətli inkubatorlar Adil Ustada olur. Bütün Azərbaycan bilir bunu. Yenə də göstərim əlaqə nömrələrimizi, əlaqə saxlayın. Günün 24 saatı yenə deyirəm, telefonlarımız aktivdir. Görsən, gözəl bir dənə inkubatordur, qəşəng, səliqəli şəkildə yığılıb. Allah xeyir versin. Azərbaycanın ən dözümlü, ən keyfiyyətli, ən gözəl brend malları, bax, Adil Ustanın inkubatorlarıdır. Şəxsən bunları mən baba əllərimlə yığıram bir-bir. Hər bir boltundan, şurubundan tutmuş hər bir şeyini.